yeni tədrisindən istər məktəblərin, yəni daha çox biz fokuslanmaq istəyirik İKT avadanlıqlarının verilməsi, onlardan düzgün istifadə. Yəni heç olmasa bəzi məktəblərimizdə sayılarını dəqiqləşdiririk. Bu məktəblərimizdə summativ qiymətləndirmələrin, ümumiyyətlə qiymətləndirmələrin elektron qaydada keçirilməsi və valideynlərlə ünsiyyətin elektron jurnallarına artırılması. Eyni zamanda növbəti tədrisindən innovativ məktəblərin yaranması, yəni bu nədir? Bir kimi sistem və rəqəmsal bacarıqlar layihələri edirik, onların coğrafiyasının genişlənməsi. Məktəbli formaları deməli tənzimləyici qaydalardır. Bu nə deməkdir? Yəni hər bir məktəb özü daxildə təbii ki, o qərarı verməlidir. Sadəcə o qərarı verəndə o qaydada nəzərdə tutulmuş formalardan istifadə eləməlidir. Yəni qaydanın məqsədi daha çox məktəb forma ilə bağlı qərar verdikdə hansı seçimi etsin, orada bir neçə seçim verilib. Düşünürəm, bu proses tədricən olacaq. Şagirdlərimizin vahid formaya və yaxud vahid amma müxtəlif çalarları olan formaya keçməsi müsbət hal olacaq.